Oğuzda şəhid Məhəbbət Paşayevin doğum günü qeyd olunub. Şəhidlər xiyabanından başlayan tədbir Oğuz rayonunun giriş hissəsində yeni tikilmiş Bulaq Abidə kompleksinin açılışı ilə davam etdi. Tədbirdə çıxış edən Oğuz rayonunun icra hakimiyyətinin başçısı Eyvaz Qurbanov bugün ən uca zirvələrdə olan Azərbaycan ordusu, qəhrəman Azərbaycan xalqı haqqında dünya xalqlarının fikirlərindən söhbət açdı. Tədbirdə şəhid ailələri çıxışlar etdilər. Məktəblilər Şəhidlər xiyabanında Bulaq Abidə kompleksində vətənə, şəhidlərə həsr olunan bədii qiraətlər söylədilər. Məhəbbət Paşayev və Elman Babayevin xatirəsinə bədləşdirən Abidə kompleksində Oğuz rayonundan doğulmuş 25 şəhidin portretləri öz əksini tapıb. Paşayev Məhəbbət Vaqifoğlunun bu günlərim ad günüdür. Bugün ad günü olmağına baxmayaraq bu cürdə bulaq açılışı da olubdur. Oğuz cəmaatı, Eylül obası, başda Eyvaz müəllim oğlunun şərtiylə böyük açılış keçirdik. Yəni, sağ olsun xalqımız, millətimiz, ordumuz, cənab prezidentimiz ki, bizə belə şəraitlər yaradırlar. Bugün bu bulağı diktirməkdə şəhidləri unudulmaması üçün, şəhidlərimiz daimi yad olunması üçün bu bulağı dikməyə qərarı aldıq. Bugün göründüyü kimi bulaq açılışının tədbiri keçirilib. Bu bulaq açılışında tək Oğuzun 2 şəhidi deyil, digər 25 şəhidimizin də şəhidlər olmuş, bulaq açılışı təsir olmuşdur. Bulaq açılışının məqsədi odur ki, Oğuz rayon şəhidləri daim xatırlansın, daim yadda qalsın. Şəhidlərimiz daim qəlblərdədir belə, heç vaxt unutulmayacaq. Xanım Mircəfərli, Rəhman Həkimzadə, Ceyhun Əhmədov, Dünya TV.